Beynəlxalq Bankın Səbail rayon şöbəsi gündəlik Azərbaycan və Realni Azərbaycan qəzetlərinin həbsdə olan baş redaktoru Enulla Fətullayevin atası Emin Fətullayevə Azərbaycan dövlətinin məhbus jurnalistə ödəyəcəyi təzminatı verə bilməyəcəklərini deyib. Bu barədə Adiyyətik TV-yə Emin Fətullayev məlumat verib. Onun sözlərinə görə Beynəlxalq Bank da ona deyiblər ki, pul üzərində həbs qoyulmuş hesaba köçürüldüyündən ödənilə bilməz. Bankın fiziki şəxslərlə iş qrupu bölməsinin əməkdaşı Sehran Məmmədova Adyektiv TV-yə bildirdi ki, əgər məhkəmə hesabın üzərinə qoyduğu həbsi götürərsə, o zaman sözügedən pul Emin Fətullayeva ödənilə bilər. Belə ki, Enulla Fətullayev 2007-ci ildə terrorla hədələmə və digər ittihamlarla 8 il 6 ay müddətini azadlıqdan məhrum etmə cəzasına məhkum edilib. Lakin Avropa İnsan Hüquqları Məhkəməsi bu il aprelin 22-sində yuxarıda qeyd edilən cinayət işləri ilə bağlı qərar qəbul etmişdi. Qərarda bildirilir ki, jurnalist dərhal azadlığa buraxılmalı və Azərbaycan dövləti ona 27.822 avro məbləğində təzminat ödəməlidir. Ali Məhkəmənin plenumu isə bu qərarı qismən təmin edib. Habelə hazırda jurnalist qondarma narkotik ittihamı ilə həbsdə saxlanılır.